Almanya'da 2018-ci ilin yanvarın 1-dən oktyabrın 31-nə dək deportasiya olunan və dünyanın müxtəlif yerindən yaşama icazəsi alan azərbaycanlıların sayı məlum olub. Bu ölkənin Miqrasiya və Qaçqınlarla İş üzrə Federal İdarəsindən verilən məlumata görə, qeyd olunan müddət ərzində 1449 nəfər azərbaycanlı ölkədən deportasiya olunub. Bundan başqa, bu müddət ərzində dünyanın müxtəlif yerindən 1997 azərbaycanlı Almanya'da yaşamaq icazəsi üçün müraciət edib ki, bu da 2016-cı illə müqayisədə 2 dəfə azdır. Müraciət edənlərdən 1526 nəfər ilk dəfə, qalanları isə təkrar müraciət edənlərdir. Müraciət edənlərdən yalnız 179 nəfər azərbaycanlıya müvəqqəti yaşama üçün icazə verilib. Noyabrın 15-də Bakı Apellyasiya Məhkəməsi Hakim Əflatun Qasımovun sədirliyi ilə D18 hərəkatının idarə heyətinin üzvü Zaur Rövşənlinin işi üzrə Nizami rayon məhkəməsinin qərarından apellyasiya şikayətini təmin etməyib. Bu barədə vəkil Cavad Cavadov bildirib. D18 hərəkatının idarə heyətinin üzvü Zaur Rövşənli noyabrın 7-sində saxlanılıb. Noyabrın 8-də Nizami rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 535.1 polisin qanuni tələbi tabi olmamaq maddəsi ilə günahlı bilinərək 10 sutka inzibati həbsə məhkum edilib. Zaur Rövşənli məhkəmənin qərarını qərəzli sayır. D18 hərəkatı isə fəalın həbsini sifarişə hesab edir. Vəkil Cavadov Avropa Məhkəməsinə şikayət edəcəyini bildirib. Təhsil Nazirinə yeni müavin təyin edilib. Prezident İlham Əliyevin imzaladığı müvafiq sərəncamla İdris İsayev Təhsil Nazirinin müavini təyin olunub. İsayev bu təyinata qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini vəzifəsində çalışıb. Qeyd edək ki, 2018-ci ilin aprelin 23-də Prezident İlham Əliyev Təhsil Nazirinin müavini Ceyhun Bayramovun Təhsil Naziri təyin olunması haqda sərəncam imzalayıb. İsrail Azərbaycana yeni səfir təyin edib. İsrail kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, George Dick ölkədə səfir postuna təyin edilən ilk xristiyan ərəb olacaq. Dick qədim Yaffa sakinidir, 10 ildən çoxdur Xarici İşlər Nazirliyində çalışır. Eyni zamanda nazirlikdə işləyən yeganə xristiyandır. Daha əvvəl Nigeriya və Norveçdə səfirin müavini olaraq çalışıb. İxtisasca hüquqşünasdır, beynəlxalq hüquq üzrə 2-ci akademik dərəcə alıb.